Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Türkiyənin tanınmış aktyoru, dublyaj sahəsində öz səs tembiri ilə seçilən sənətçi Kaya Akarsu 78 yaşında vəfat edib. Biqaz xəbər verir ki, bu barədə Mədəniyyət və Turizm Nazirliyi açıqlama yayıb. Qeyd edək ki, Akarsu 1970-ci illərdə səhnə almağa başlayıb. Türk televiziya tarixində xüsusi rolu olan Akarsu, Kurtlar Vadisi, Miras, Səssiz Fırtına və digər filmlərdə rol alıb. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.